Salam, axşamınız xeyir olsun. Əziz və hörmətli Üç Qardaş proqramı daimi izləyiciləri. Mən sizi hal-hazırda Şirvan şəhərindən salamlayıram və şəhidlərimizin plakatı ilə və Şəhidlər Xiyabanından sizi tanış edəcəm. Şirvanbağ Şəhidlər Xiyabanının önündəyəm və gözəl bayrağımızın dalgalandığını görürsünüz. Və mən bütün şəhidlərimizin ruhuna dua edirik. Hamımız cümləmiz Azərbaycanın dəyərli xanımları və bəyləri. Üç Qardaş proqramı daimi izləyiciləri. Biz hamımız Üç Qardaş proqramının aparıcısı olaraq Azər Bağırov sizə minnətdardır ki, bunu dinləyəcəksiniz və bunu paylaşacaqsınız. İnşallah şəhid, qazi, veteran ailəsi olaraq cümlə Azərbaycan xalqının dəyərli bacı qardaşları. Baxın, müqəddəs bu qardaşlarımız, ruhları şad olsun. Vətən üçün Şirvan şəhərində bu qardaşlarımız ki var, hamısından istəyirəm tanış olacaqsınız və onları cümlə qoy başdan bir də başlayayım ki, bütün dünya Azərbaycanları müqəddəs nur üzlü qardaşlarımı inşallah hamı tanısın və bunların ruhu qarşısında Allah bizi utandırmasın inşallah. Hər zaman sayğı ilə, hörmətlə qardaşlarımızı tanıyaq, tanıtdıraq dünya Azərbaycanlarına, bütün müsəlman ölkələrinə və hər zaman qürur duyaq bu qardaşlarımızdan ki, bunlar vətən üçün şəhid olublar. 92-dən, 93-dən, 90-cı ildən şəhidlərimiz hər biri 93-dən, yəni ki 2025-ci ilə qədər əlbəttə ki şəhidlərimiz olub və bizi tarix boyu hər zaman zülm ediblər. Bizim də qardaşlarımız ayağa qalxıb 88-ci ildən bəri başımıza gələn olayları hər biriniz bilirsiniz. Və mən sizdən çox xahiş edirəm, heç vaxt unutmayaq ki, bizim nur üzlü qardaşlarımızın ruhu şad olması üçün hər zaman onları ziyarət edək və onları dünyaya tanıtmaq üçün əlimizdən gələni əsirgəməyək. Gözəl xalqım, gözəl millətim, dəyərli bacı qardaşlar, namusu, qeyrəti, şərəfi olan biz xalq hər zaman dünyada yek olmuşuq, tək olmuşuq. Həmişə üstümüzə düşmənlər bizə zülm etməyə çalışıblar, amma bacarmayıblar. Sonunda həmd olsun Allaha ki, 20-ci ildə antiterror əməliyyatından sonra əlbəttə ki 44 gün cəmi günə əlbəttə ki ordumuzun ali başkomandanı Müzəffər ordunun ağsaqqalı belə deyək, rəhbəri dəmir yumruğun, xalqın yumruğunu hesab etdi və cümlə şəhidlərimizin məqamı uca olsun deyək, torpaqlarımız işğaldan azad oldu. Və 200-dən il artıq hamımızı bildiyimiz kimi heç bir qarış torpağımız geri qayıtmamışdır. Ağıllı siyasət və gözəl o siyasəti bütün dünyada və bütün dünyanın rəhbərliyinə bir səth qoyularaq Cənab Prezident öz iradəsini göstərdi, xalqa müraciət etdi və xalqa əskərlərinə əmr etdi. Bax, bu nur üzlü qardaşlarım da 44 gündə şəhid olan qardaşlarımdır. Rəbbim hamısının məqamını uca eləsin və heç birimiz unutmayaq ki, bu qardaşlarımız, nur üzlü qardaşlarımız, hər birisi bizim canlarımız, bütün onların gördüyü namus, qeyrət, şərəf hamımızınkidir və onların əmanət qoyub getdikləri əlbəttə ki, ailələri, balaları bizə əmanətdir. Onların saymaq, saydırmaq bizə düşər və şəhidlər ölməz, vətən bölünməz. Çox gözəl şüarımız bir var. Mən sizi Şəhidlər Xiyabanından və ən birinci istəyirəm sizə bulaqla tanış edəm. Gözəl burada Şəhidlər Xiyabanına sizə o bulaqla, yəni burada insanlar
gəlib buranı ziyarət edəndə əlbəttə ki, o bulaqdan istifadə edir və əlbəttə ki, bu müqəddəs bayrağımızın burada belə dalğalanması bizə qürur verir. Sağ olsun bu gözəl xiyabanı salanlar, bu yolda əziyyət çəkən ustalar və burada bulaq olmasa da belə, amma belə bir abidədir. Mən elə düşündüm ki, bulaqdır, amma sağ olsunlar. Allah canlarını sağ gül bağçası yaradıblar və belə qardaşımızın şəhidlər ölməz, vətən bölünməz və məqamı uca olsun şəhidimizin. Görün belə nur üzlü qardaşımız, Azərbaycan bayrağı ordeni. Yəni, təltif olunuz qardaşımız və bu şuarı xahiş edirəm, hamınız oxuyasınız. Və cümlə şəhidlərimizin ruhuna və Azərbaycan xalqının adından və bütün şəhidlərin önündə baş əyirəm. Allah məqamlarını uca eləsin. Ya Rabbim, sən özün onların ruhu qarşısında bizləri utandırma. İlahi, amin. Allahümme salli ala Muhammedin və ali Muhammed. Və cümlə şəhidlərimizin ruhuna bir Fatihə surəsi oxuyaq və xahiş edirəm ki, bu sözü eşidəndən sonra siz də ona dualarınızı əski etməyin. Cümlə şəhidlərimizin ruhuna. Allahümme salli ala Muhammedin və ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhdina sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağzubi veleddâllin. Amin. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Allahu samed. Lem yelid ve lem yulad ve lem yekullahu kufuven ahad. Allahümme salli ala Muhammedin ali Muhammed. Ya Rabbim, ya Resulallah. Yeri göğü yaradan Allah. Nur üzlü kardeşlerimizin ruhu önünde biz xalq olarak bizleri utandırma ya Rabbim. Elimizden geldiği kadar, zihnimizin çattığı yere kadar her zaman kardeşlerimizi tanıdaq dünyada ve bütün dünya Azerbaycanlara bu kardeşlerimizin tanınması için elimizden geleni əsirgəməyək. Mən sizə çox xahiş edirəm, rica edirəm, əziz dostlar. Bu haqda hər zaman diqqətli olun. Qardaşlarımın ruhu inciməsin inşallah. İlahi, amin, amin, amin. Allahümme salli ala Muhammedin ali Muhammed.